Yəni özün baxa bilərsən filə. Hə, hə. Efir vasitəsilə sənin bu sözünü eşitdilər. Kimin fili olsa, kimin dəvəsi olsa səni axtarıb tapacaq ki, sən baxasan. Problemdir. Siz məni yalançılığa aparırsınız. Yox, yox, o indi uda da bilərik, uca da bilərik. Keçəl suya getməz. Belə bir el deyimi var. Bəlkə fikirləşəsiniz, bəlkə keçəl bərbərxanaya getməz. Qeyd etdilər ki, Maradonanın nömrəsi də məhz bu kənd sakinlərində var imiş. Yəqin əlaqə var. Elə bildim deyəcəksiniz ki, Bruce Lee Qaradağlı kəndində olur. Yox, yox, Çində. Rusiyada yaşayan bunlar da heç bunlar bilmir. Mən hardan bilim, hamısı da Moskvada yaşayıb. Mən belə bir şey gözləmirdim. Keçən dəfə də gözüm elə qorxmuşdu ki...